Limon. Çay. Limon. Lim çay. Çoxları çayı limonla içməyə üstünlük verir. Elə bu səbəbdən subtropik rayonlarda becərilən limonu hətta Şəkidə də yetişdirənlər var. Amma xüsusi təbii şərait tələb edən limon ağacı həm məsuliyyət, həm də xüsusi qulluq tələb edir. Hər kəsə məlumdur ki, limon subtropik bitki növüdür və ən çox Azərbaycanda Lənkəran və Astara zonalarında yetişir. Ancaq limonun yetişməsinə Şimal-Qərb regionunda da rast gəlmək mümkündür. Limon meyvə ağacı elə ağacdır, çox incə ağacdır. Buna görə hardasa bir 4-5 il yaxşı qulluq eləyəsən. Nəsər qulluq eləyirsən? Buna dəmir tozu, bəzi yaxşı peyin vermək lazımdır. Əsasən toyuq peynini qırqırdıb tökmək lazımdır. Əsas aprel ayının 15-dən sonra çölə çıxartmalıyıq ki, onda yaxşı inkişaf eləyir. Dükan və bazarlarda limonların qiymətləri heç də eyni deyil. Digər meyvələr kimi xaricdən gətirilən limon, yerli limon sayılan Lənkəran limonunun, eləcə də dipçək bitkisi kimi çoxlarının evində becərdiyi limonun tamını vermir. Ancaq bəzən görünüşü və qiymətinin ucuzluğuna görə xarici limonlara üstünlük verənlər də olur. Cəmaatın ən çox meyil göstərdiyi belə Lənkəran məhsullarıdır, yerli məhsullar. Ələ xüsus onun dadına görə, keyfiyyətinə, xaricdən nə qədər mal gəlir gəlsin, bizim özümüzün yerli sesalı dadını verən yoxdur. O xaricdən gələnlərdir, əsəriyyəti yeni dəyişdirən mallardır. Amma özümüzün yerli sesalı olan bu Lənkəran məhsulları dadı tamamısından laf yaxşıdır. Bunlar əsasən gəlir Türkiyədən, Türkiyə ərazisindən. Türkiyədən. Yerli limonlar vidi yox, satış vidi. Buna görə ki, burada getmir, alan yox. Qiymətdə necə? Qiymətdə bunlar ucuzdur yerlidən. Necə olur biliyorsun? 25 qəpiyin 30 qəpiy arası dəyişir. Əhali də xüsusi tamlı bu sitrus meyvəsinin insan orqanizmi üçün xeyirli olmasından xəbərdardır. Limonu yalnız çayla içmir, ondan müəyyən yeməklərdə və soyuq dəyməyə qarşı da istifadə edirlər. Ümumiyyətlə istifadə edirik çay içəndə. Həm də ki, S vitamini ilə zəngindir, qrip xəstəlikləri zadı gələnlər, həmişə lazım orada limon köməkliyə eləyir. Ayrı vaxtlarda da süfrəndə bəzəyidir də. Susuzluğa müəyyən xəstəliklərə qarşı əvəz edilməz vasitə kimi əhali arasında limona tələbat çoxdur. Odur ki, insan orqanizmi üçün faydalı bitkinin alıcıları da kifayət qədərdir. Ən çox soğuklamalar çox olanda məsələn istifadə olunur. İndi qripdə də istifadə eləyirik. Qalan vaxtda həmişə limondur çay içəndə. Dadlı olsun deyə istifadə olunur da. Öz kimyəvi tərkibinə görə bu meyvə yüksək bioloji aktivliyi və müalicəvi xüsusiyyətləri olan mürəkkəb fenol birləşmədir. Mineral duzlar və limon turşusu ilə zəngin olduğuna görə istifadəsi orqanizm üçün vacib və əhəmiyyətlidir. Yuxarıda sadalanan bütün bu xüsusiyyətlər limonu insan orqanizm üçün əvəzsiz qida məhsulu, qiymətli dərman və kosmetik vasitəyə çevirir. Limon qan durulducu kimi el arasında da türk çarədə belə işlənir. Çünki tərkibində tromb əleyhinə olan maddələr var. Həm də immun sistemi də bərpa edir. Bu, qan duruldurucudursa, sirkulyasiyanı yaxşılaşdırırsa, immun sistemi də eyni növdə yaxşı təsir göstərir və bədən müqavimətini artırır. Bədən müqaviməti artıranda tər vəzlərinin də funksiyası artır, tərləmə olur, yəni belə el arasında deyən ki, bədəndən soyuq dəyməni götürür. Limon güclü antiseptik xasiyyəyə malikdir. Əqrəb sancmasının tez-tez baş verdiyi Misirdə insanlar limonu yarı bölüb, yarısını sancılan yerə qoyur, digər yarısını isə daxilə qəbul edirlər. Ancaq bəzi hallarda limondan istifadəni həkimlər özləri də məsləhət görmürlər. Mədədə axı qastrit var, qastritlər eroziv var, normasit qastrit var, hiperasit qastrit. Bunlara ziyan eləyəsdir, yəni qıcıqlandırasdır, turşuluğu artırasdır. Bir də çox maraqlıdır, öt kisənin xəstəliyi var, məsələn, xolisistit deyirik biz. İstəyir daşlı olsun, istəyir sadə xolisist olsun. Bu zamanda limon o xəstə üçün narahatçılıq verəcək. Öt kisəsi olan xəstəliklərdə, mədə bağırsaq xəstə olan xəstələrdə limonu istifadə eləmək olmaz. Limon Azərbaycanın subtropik rayonlarında son illər müvəffəqiyyətlə becərilir və onun əkin sahələri ildən ilə genişləndirilir. Limonun vətəni qədim Hindistan torpağı sayılır. Əfsanəvi hindli yoğları onu sağlamlığın qorunmasında universal bir vasitə sayırlar.
Onların dediklərinə görə hər adam özünü gündə bir limon yeməyə və bir limonun şirəsini içməyə öyrətməlidir. Çində isə bu bitkinin limung adlandırırlar və tərcümədə bu analar üçün xeyirli deməkdir. El arasında isə belə bir misal var. Limonu ancaq öz sahibi dərə bilər. Digər bir şəxs dərdikdə və ya limonu onun üzərindən oğurladıqda limon küsür və demək olar ki, bir il bar vermir. Aygün Ağakişiyeva, Rasim Salihli, Cavad Mustafazadə, Kanal İz Xəbər.